Orada 2 dənə uşaqla çıxmışam. Atam, anam sağ idi. Qaynatam elə çıxa-çıxda rəhmətə getdi. Çox gözəl insan idi. Allah rəhmət eləsin. Bütün qəzlərimizə də can sağlığı versin. Gəzdiyimiz yerlərə gedəcək. Uşaqlıq illərimizi, harada keçirmişik oralara gedəcək. Sevincimizin həddi-hüdudu yoxdur. Çox sevinirik. Allaha şükür, torpağımız alınıb, evimiz alınıb, yerimizə, yurdumuza gedirik. Min şükür. Allah prezidentimizi sağ eləsin. Canına sağlıqlar versin. Gülə-gülə gedirik torpağımıza. Ölkəmizin, vətənimizin bütövlüyünə çox sevinirik. Min şükür ki, Azərbaycan ölkəsi bütövdür. Xoş günümüzdür. Biz öz vətənimizə, Zabuq kəndinə köçdük. Allah şəhidlərimizə, rəhmətin qazilərimizə can sağlıq, prezidentimizə uzun ömür. Bu sevincimizə bəxş elədi.